Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Videonu bəyənin ki, sayımızı bilək. Müttəfiqi Ermənistanın arxasından çəkildi. Artıq sizi qorumayacağı. Force major hallar baş verərsə, KTMT və Rusiya Ermənistanı qorumaq üçün heç nə etməyəcək. Telegraf.com xəbər verir ki, bunu Rusiyalı hərbi ekspert Polkovnik Karatsenko deyib. Qarşılıqlıq prinsipinin diplomatiyada işlədiyini nəzərə alsaq, İravanın KTMT-də iştirakını dondurması o deməkdir ki, KTMT-də öz növbəsində müvafiq force major hallar baş verərsə, Ermənistanı qorumaq üçün bu ölkə qarşısında öz öhdəliyini dondurur. Beləliklə, birdən-birə nəsə baş verərsə, Ermənistanın ərazi bütövlüyünün qorunmasını təmin etmək KTMT və Rusiya üçün yox, Nikol Paşinyanın Fransa və Yunanistan simasında yeni dostları üçün baş ağrısı məsələsi olacaq. Paşinyan KTMT və Rusiyaya münasibətdə heç kimin heç kimə heç nə borcu yoxdur prinsipini bəyan etmək qərarına gəlib. Bəli, bu deməkdir ki, heç kimin heç kimə borcu yoxdur, ekspert bildirib. Karatsenko Ermənistan hökumətinin Rusiya sərhədçilərinin İravan beynəlxalq hava limanından çıxarılması tələbinə də diqqət çəkib. Rusiya sərhədçilərinin Zvarnostan çıxarılmasının məqsədi il ərzində Ermənistan ərazisində mövcudluğu kəskin şəkildə artırılacaq. NATO üzvü ölkələrdən gələn hərbi personal və kəşfiyyatçılar haqda məlumatları müəyyən edən Rusiya Federal Təhlükəsizlik Xidmətinin informasiya yollarını bloklamaqdır.